Salam, sabahınız xeyir olsun. Gəlin, qısaca dua eləyək və Allahın kəlamı ilə səhər-səhər ruhlanaq. Ya Rəbb, xayiş edirik, bu günahı dua ver və güc ver bizə, müdrüklük ver ki, bu günlərdən yüngül, rahatçılıqla keçək, ya Rəbb. Dua edirik, bu kəlama xeyir dua ver, İsa Məsih ismi ilə, amin. Bilirsiniz, düşünürdüm bir neçə şey haqda. Ki, elə vaxt olur ki, biz səhər-səhər oyanırıq və artıq yorğunuq. Artıq sanki bir tənbəllik var. Taqətdən düşmüşük və bu cür günümüz də keçə bilər. Bütün günü bu his, bu zəiflik və onun kökü bir neçə kökü ola bilər, bilirsiniz. Bir neçə səbəbi ola bilər. Əlbəttə ki, ola bilər ki, onun kökü, onun səbəbi fizikidir. Məsəl üçün, mən dünən çoxlu yorulmuşam, çoxlu işləmişəm və ona görə bugün yorğunam. Bu ola bilər. Amma eləcə də Bibliya danışır ki, onun ruhani əsasları ola bilər. Və Bibliya danışır ki, günah bu gücə malikdir. Ki, bizi yorucu saxlasın, bizi taqətdən düşürsün, bizim heç nəyə həvəsimiz olmasın. Və eləcə də iblisin ordusu bu ilə məşğuldur ki, ruhani məni həvəsdən salsın, taqətdən düşünmən, yorğun hiss eləyim özümü. Bəzən hətta baş gicəllənmə, baş ağrı hiss eləyim. Və Rəbdə sevincim olmasın. Biz bugün danışacağıq necə bunun qarşısını alaq. Və Bibliya bizi necə öyrədir? Allahın kəlamı bizi necə öyrədir? Ki biz sevincli qalaq, daimə Allahın ruhunda qalaq. Birinci növbədə biz bilməliyik ki, Allahın özü, Allahın ruhu heç vaxt yorğun deyil, heç vaxt taqətdən düşmür. Hər zaman o boldur güclə. Bu yazılıb Yeşaya Peyğəmbərin kitabında, 40-cı fəslində, 28-ci bəndində. Gəlin açaq və oxuyaq. Bugün bir neçə bənd oxuyacaq bir yerdə. Məli, Yeşaya 40. Aha, 28. Məgər sən bilmirsən, məgər eşitməmisən, Rəb əbədi Allahdır, odur bütün dünyanı yaradan. Nə yorulur, nə taqətdən düşür, onun ağlı dərk edilməzdir. Deməli, nə yorulur, nə taqətdən düşür. Və sonra gəlin davam edək bu bəndləri oxumaq. O yorğunlara güc verər. Taqətsizlərin qüvvətini artırar. Hətta cavanlar yorular, taqətdən düşər. İgidlər əldən düşüb titrəyər. Rəbbə ümid bağlayanlarsa, yeni qüvvət alar. Qanad açıb qartal kimi yüksəklərə uçar. Qaçanda taqətdən düşməzlər. Yol gedib yorulmazlar. Və bu, bizim üçün bir vəəddir ki, Rəbb verib, o deyir ki, o bunu verir, onun xasiyyəti budur. Və ikinci Timofeyə 1-ci fəsil 7-ci bənd danışır Allahın ruhun xasiyyəti haqda və deyir ki, bizə verilən ruh bu qorxaqlıq ruhu deyil. Bu güc
məhəbbət və ağıllı, kəmallı olmaq ruhudur. Əgər bu bənd haqda düşünsək, biz deyə bilərik ki, Allahın ruhu qorxaqlıq ruhu deyil, eləcə də taqətdən düşmə ruhu deyil. Necə ki, biz Yeşaya Peyğəmbərin kitabında oxumuşuq. Yorulma ruhu deyil, həvəsdən düşmə ruhu deyil. Hə? Ancaq güc, məhəbbət və ağıllı kəmallı olmaq ruhudur. Allahın ruhu bizdə yaşayır. Hə? Və ona görə Zəbur 138 3-cü bənd deyir. Davud Rəbbə yazır bu zəburu. Səni çağıranda mənə cavab vermisən. Canıma taqət verib məni ürəkləndirmisən. Canıma taqət vermisən. Müqəddəs ruh hansı ki artıq bizdə yaşayır. O güc ruhudur. O taqət ruhudur. O həvəsdən düşmür. O yorulmur. Və biz qəbul edirik ondan o yenilənməni, hansı haqda ki, Yeşaya Peyğəmbərin 40-cı fəslində yazılmışdır. Ki, Allaha güvənənlər gücdə yenilənir, təzələnir, biz qalxırıq. Hə? Yeni bir güc gəlir Allahdan və o artıq bizim daxilimizdədir. Müqəddəs ruhun gücüdür, müqəddəs ruhun taqətidir. Hansını ki, biz bu günləri qəbul edə bilərik. Düşünürəm ki, bu cür axının bərpası üçün biz günahlarımızı etiraf edirik səhər-səhər, biz Allahla ünsiyyətdəyik səhər-səhər və biz Allahdan istəyirik, onun ruhundan. Ki, bütün o iblisin işini dağıtsın, bütün o taqətsizliyi, bütün o tənbəlliyi götürsün, amma bizə öz ruhun fəaliyyətini versin. Hansı ki, gücdür, hansı ki, taqətin bol olmasıdır, həvəslənmədir, şənlidir, hə, bu yaxşı ruhdur. Gəlin səhəri bu cür başlayaq. Rəbdə bu təminat var. Sadəcə istəyək, qəbul eləyək və bunu yaşayaq.